Hesablan Palatası sədrinin parlamentdə çıxışında Kənd Təsərrüfatı Nazirliyinin də adı çəkildi. Ümumiyyətlə, maraqlıdır, yoxlamadan sonra nazirlikdəki mövcud vəziyyəti necə dəyərləndirirsiniz? Yəni, məhz orada bir məqam oldu, vurgulandı o baxımdan. Buyurun. Çox maraqlıdır, maraqlı suallar verirsiniz. Bu da səmərəli suallarına, səmərəli AÖT-ünə aid olan bir mövzudur. Bəli, Kənd Təsərrüfatı Nazirliyində biz Kənd Təsərrüfatının rəqabət qabiliyyətinin gücləndirilməsi layihəsi üzrə AÖT aparılmışdır. Bu beynəlxalq bir layihədir eyni zamanda. Bununla bağlı tərəfimizdən səmərəli AÖT-ünə bağlı çoxlu sayda sorğular keçirilmiş, monitorinqlər aparılmış və eyni zamanda nəticəli baxımdan layihə qiymətləndirilmişdir. Qeyd etmək istərdim ki, audit zamanı həmin layihənin müddətində müəyyən qədər ləngimələr baş vermişdir institusional baxımından. Bu layihənin də müddətin ləngiməsində layihənin səmərəliliyinin, onun davamlılığının, nəticəliyinin qiymətləndirməsində öz təsirini göstərmişdir. Xüsusilə qeyd etmək istərdim ki, bununla bağlı işin davamlılığının təmin edilməməsi, risk qiymətləndirilməsinin aşağı səviyyədə təşkil edilməsi, həmçinin layihənin icrası ilə bağlı institusional məhdudiyyətlərin olması layihənin nəticəliyinin tam təmin edilməsinə şərait yaratmışdır.